İlgar diyorsan bize icazı verirler tabii 5 dakika. Ela saza da söze de. Allah var elasın mazlumumuzu. O 5000 kilometre yolu, 6000 kilometre yolu geldik. Söz demek için geldik. Sağ olsunlar dinleyenler, kulak asanlar. Allah her birinizi var elasın bir daha deyelim. Eyşen el oğlu deyir ki günler niye belə ağırlaşıblar? Günler niye böyle ağırlaşıblar? Saniye saatten geride kalır. Saatler bir günü düzeltme için elə bil dünenden nisiye vaxt alır. Zaman öz işini görür deyirlər. Gecikən dəqiqə gündən sayılmır. Dünən itirdiğin kızıl saatin qaytarıb yerinə heç nə qoyulmur. Adam var. Adam var, saati uçur quş kimi. Sabaha beh verir xoş günlər üçün. Adam var yaralı qaranquş kimi ağlayır hər keçən boş günlər üçün. Eyşan boş keçirmə vaxtı zamanı. Onsuz da bu ömür köçəri quşdur. Babalar deyiblər fani dünyada nə qədər yaşasan axırı puçdur. İlgar niye gelmesin ben tarafa? Gel birini diyek de. Birini de Eşen El Oğul'dan diyeceğim, özümüzden diyek de, biz de diyek. Ne olur ki? Bir nadana öğüt verme istedim, mətləbimi almadı ki, almadı. Dedim yolun sonu çatır, asla get, gədə oğlu qanmadı ki, qanmadı. Rax məclisimizdən ot atasan qabağına gövşəyə. Elə heyvan rast gəlməyib meşəyə. İlqar çox çalışdım yəhər vuru meşəyə. Dədəsini dammadı ki, dammadı. Yüzü qurban nərin bircə sayına. Oxşarı var çaqqalların tayına. Həmmən qurudu mu alçağın yayına, elələri donmadı ki, donmadı. Şeytan verdi medalını kələkdə. Gör nədə medal alır ha. Şeytan verdi medalını kələkdə, tərəzidə ağır gəldi küləkdə. Eləsindən uzaq durdu fələkdə, rəndəsində yonmadı ki, yonmadı. Eyşan çalış bulut kimi acad ol. Onsuz elə nadanların sahib ol. O bayquşa yüz yol dedim bülbül ol. Gül üstünə qonmadı ki, qonmadı. Dedim yolun sonu çatır asta get. Gədə oğlu qanmadı ki, qanmadı. Allah hər birimizi nadanlardan uzaq eləsin. Eyşan çox sağ ol, səsin var olsun. Deyir, heç özüm də dərk etmirəm, bu dünyada mən kiməm. Necə deyim, verməyəcəm ömrü bağda, mən kiməm. Hökümranlar yerə dəydi qəzəbindən fələyin. Sərkərdələr diç söhdülər bu dünyada, mən kiməm. Fironun yayoxlarından göy sinəsi titrədi. Bir Allah'ı nişan aldı, oxun səsi titrədi. İskəndərin buynuzunda yer kürəsi titrədi. Axırı onlar külə döndü bu dünyada. Mən kimə? Namərdlərin, nakəslərin gözlərinə bıçağam. İnsafsızdan, imansızdan qaçağam. Talih versə, bəx gətirsə deməyin ki, qoçağam. İş düzələr bir ilahi yetsə dağda, mən kimə?
inanmışam var eyleyen, ahunu dardan xilas. İsmaili kəsilməkdən, xəlli nardan xilas. Kərəmindən zərrə bizi eyleyər oddan xilas. Bəhmanam bel bağlamışam bir Allaha. Mən kiməm, ulu tanrımız bütün balalara yar olsun, eşk olsun. Bəhman Vətənoğlu deyirdi, qartal o zirvədən belə düş, belə insanam zirvədə, mən olmalıyam. Amma Yeşən Eloğlu deyir ki, qartal zirvələrdən enmə, yazıqsan. Yerdə nə görürsən, toz içindədir. Heç nə seçənməzsən iti gözünlə, bəşər qan gölünün düz içindədir. Saxsağanlar qoruq edib hər bağı. Bülbül məhbus olub sülh quşu yağı. Çalış bulutlardan enmə aşağı, hələlik bu torpaq buz içindədir. Arxa durmur takəpəzlər, murovlar. Bir az da qalx, çatır sənə alovlar. Dünən asanlıqla etdiyim ovlar bugün qırılmayan qoz içindədir. Ay amadın, bu zülmə nə vaxtsa günahlanacaq. Fələş eyşən kimi çox dağlanacaq. Qartal, ensən ayağına ip bağlanacaq. Dünya başdan başa boz içindədir. Qartal, zirvələrdən enmə, yazıqsan. Yerdə nə görürsən toz içindədir. Talih bəd gələndə ürəkdəki qəm, üzün cizgisindən seçilir valla. Ömrü yollarına boran tökülür, günlər yana yana keçinir valla. Dünyaya lüt gəlir hamı gələndə, əlqə ləl küsə düz böl böləndə, ya varrıya ya kasıva ayırşan öləndə, kəfən bir şarşından biçilir valla. Yol itir, iz itir qar çoxalanda, sevgi gülünc olur yar çoxalanda. Sücayət var gəzmə, var çoxalanda, adam cılızdaşır, kiçilir valla. Adam cılızdaşır, kiçilir valla. Ay maşallah, Allah sizləri var edəsin. Yığılır yollardan fikrim, xəyalım. Ah, var ol qardaş, var ol. Yollardan fikrim xəyalım, görəm bu yollarda ya ya kimim var mənim. Sazda kərəminə qoşulan səsim, kamalda inləyən simim var mənim. Bay balam, bay balam, ömrəm aydan ya. Bizim bu Sahid bəyimizin atası Vasif Gədəbəy rayonunun Şəkərbəy Sovetliyinin Əmraslanlı kəndindəndir. Gədəbəyli balasıdır, Allah ona yar olsun. Surqut şəhərində bu gözəl məclisi təşkil elədiyinə görə var olsun. Eyşən Eloğlu deyir ki, bir kökü var min budağın, xoş ətri var hər yarpağın. Mətlər yurdu o torpağın, səngəriyəm, qalasıyam, fəxr edirəm ki, Gədəbəyli balasıyam. Nəvəsiyəm nəsillərin, igidlərin, ərənlərin, niyamədir. Başı qarlı zirvələrin qrov dolu havasıyam, Gədəbəyli balasıyam. Qəlbə sevinç tökülməsə, çare edim həkiməmsə. Yaxşı, yaman, hər kiməmsə, el gözündə qalasıyam, Gədəbəyli balasıyam. Ay Vasif, eyşən üçün ay qadası,
bir cənnətdir hər talası. Mən el oğlu, el balası, el qadasın alasıyam. O dağların balasıyam, o dağların balası. Kəsilib qapımdan gedib gələnim. Kəsilib qapımdan gedib gələnim. Yox mətləb qananım, qədir bilənim. Dumanlar içindən yorğun köhlənim. Yorğun köhlənim, tufanlar içində gəmim var mənim, ay aman, aman, ey, aman, ey. Dünya içində bir dünya var, əsl adı Azərbaycan, dost sürfəti ata mehri ana dadı Azərbaycan. Təhcə səndən diləmişəm hər imdadı Azərbaycan. Gördüklərim nə yuxudur, nə röyadır Azərbaycan. Torpağında çiçəklərin hörülməmiş sətri qalıb. Nülufərin, Yasəmənin əllərimdə ətri qalıb. Neçə-neçə dahilərin yazılmamış sətri qalıb. Umanın kim, küsəlin kim? Səndən kimin xətri qalıb? Başım üstə al günəşim, sönməz odu Azərbaycan. Gəncə xanlar şah damarım, Bakı mənim ürəyimdir. Naxçıvanım, Lənkəranım, çayım, duzum, çörəyimdir. Sumqayıtla mingə çevir, ümid yerim, gərəyimdir. Göy göykü var nazlı sunam, ofsunlanmış mələyimdir, sınmaz belə bir diyarım. Qol qanadı Azərbaycan. Al günəşin saçağıdır başın üstə yağan qrov. Səcdə qılır torpanqa sıra Qafqaz, Kəpəz, Murov. Səadəti ram eylədin, qılınç qalxan əldə tilov. İnqilaflar evladıdır Məşədi bəy, Nərmanov. Onlar sənin şəfqətini ilk aradı Azərbaycan. Muğamatı könül açan bir cənnətdir Qarabağım. Muğan laylam, mil şikəstəm, Şəki Şirvan od ocağım. Dədə Qorqud evladiyam, şeiriyyatdır solum, sağım. Əsrlərin yadigarı baba dağım, dəli dağım. Sevincimin fərəhimin yox hüdudu Azərbaycan. Sevincimin fərəhimin yox hüdudu Azərbaycan. Bəlkə Azərbaycanı alqışlayam. Eşq olsun Azərbaycana, Azərbaycan oğlanlarına. Eşq olsun yanladın Qazaqlıya. Ey şeyin nə oldum, qönsən yatın. Ey şeyin nə oldum, qönsən yatın. Taşlara toxundu iş məhəbbətin. Sözüm səhvətim, özümü yağladan qəmin var mənim. Söz sevənlər üçün bir dodaq dəyməz deyək. Eyşən Eloğlu deyir ki, aqil insan hər gədaya əhsən desən inciyər. Deyər, sən də həyasızın gədəsinə lənətdir. Sadə qəzər el içində qanan insan can deyər, yekəxana cahillərin ədasına lənətdir. Yaxşı eşit nəsiyyəti sən cığaldan gendə qal. Sədaqətə tən idinsə axıracan tən də qal. Nadan sənə hey deyəcək sazaqda qal, çəndə qal. Eləsindən qıraqda gəz, dədəsinə lənətdir. Maşı səyyah səs eyləsə dağda kəhlik səkəndir.
Qazancını yeyirsənsə sənin halal tikəndir. Aslanların şikarına çaqqal keşik çəkəndir. Qatırların kəhər ata hədəsinə lənətdir. Ey şən, çalış dada çatan işlər saxla həyatda. Dayanası deyil, gedir saniyə də, saat da. Eldən halal ad qazanan rahat keçər siratda. Şeytan səni səsləyərsə, sədasına lənətdir. Şeytan səni səsləyərsə, sədasına lənətdir. Elşən Oğlu bir dənə dodaq dəyməz dedi. Deyirəm, məndə bir şah xətai divani deyim. Deyir, zəmində giriftar idim, Əkbər süfana bax. Və sallam çaldı qələm, girdi donlan doğuna bax. İki aləmin günəşi şövkət ilə şana bax. Nufələkdən dər açıldı, kövsər əlistarələr. Salə əla, alə əba, aləm hicrana bax. Yerdəkini mən bilirəm, əşdəd mələykələr. Bir buluddan qərar tutdu, dünya oldu laləzər. O səbəbdən artdı göyə. Səngi oldu irəzbər, möminlərə bəxşiş qıldı. Günahkarlara rəhbər kəlmə var ayə içində. Kövsər rizvana bax. Yeddi qat ərş üzüdü, yeddi qat xakizərin. Cəbrail çaldı şafərin, göylərə qalıqdı ün. Ərəbi qıbla tərəfdən aləm sərvər şahidin. Üz döşərəm xak payına tufarqanlı Abbas üçün. Müşkülləri həll eləyən Həbib Rəhmana bax. Müşkülləri həll eləyən Həbib Rəhmana bax. Var ol, aynı anladım, var. Yəzim gələn dərdim, hər ay gün gələn dərdim. Əzim gələn dərdim, hörmət eylə, hörmət gör. Belə deyib babalar. Layiq ol bu hörmətə insan oğlu, insan ol. Bir gün bəxş edən taleh bir gündə əldən alar. Baxma bara dövlətə. İnsan oğlu, insan ol. Ölüm də gözəl şeydir, qismət ola vaxtında. Şah da ədalətli ola gərək şahlıq taxtında. Talihin üz döndəri və gəri yatsa baxdın da. Uyma şana şöyrətə. İnsan oğlu, insan ol. Sözlərin haqdan olsa göyərəcək hər daşın. Nənələrimiz, babalarımız deyib ki, haq danışsan qara daşın da bar verəcək. Doğrudan belədir. Sözlərin haqdan olsa göyərəcək hər daşın. Əlin saxalı olsa fəxr eləyər yoldaşın. Əməlin təmiz olsa əzaflar çəkməz başın. Layiq ol məhəbbətə, insan oğlu, insan ol. Dünya hardan gəlib de gedirsən harasən. Eytibarı unutma, harda düşsən darasən. Ətini də kəssələr, ağa demə qarasən. Qulaq as nəsiyyətə, insan oğlu, insan ol. Qulaq as nəsiyyətə, insan oğlu, insan ol. Ay Vasil, Allah bir daha əziz balanın bu gözəl toyunu mübarək eləsin. Sən doğrudan da kişi oğlu kişisən. Allah atana qəni qəni rəhmət eləsin. Oğul balan qoy atanın adını elə yaşatsın ki, həmişə baxa fəxr eləyəsən. Bir daha gözlərin aydın olsun. Gətmə, yavru, ara gözlə. Dünyanın dərdini alıb çiğninə, etiram sevinə-sevinə çəkdi atalar. Zamanı çatanda qara bulut dək nadanlar başına çöydü atalar. Halal zəhməti ilə, şirin dadı ilə, yad oldu həmişə elin yadı ilə, alnının təri ilə, əl qabarı ilə, hər kətdə bir saray tikdi atalar. Vasif, uşaqlar uzaqdan gələndə öyə, sevinci sığmadı yerə, nə göyə. Evladı da qədər ucalsın deyə bükülməz belini büktü atalar.
Ey şan, ocağının alovu sönmez. Beli bükülse de kolu bükülmez. Sümbülü, zemisi, dəni tükenmez. İnsanlık toxuma əcdadalar. İnsanlık toxuma əcdadalar. Ata olmasaydı alem olmazdı. Ata olmasaydı alem olmazdı. Xaliqin qüdrəti atadır, ata. Güneş kainata şölə saçmazdı. Nuru səxavəti atadır, ata. O elə arxadır hər dağdan uzaq. Əvəz olunmazdı min taxtı taza. Evlad üçün özünü atar qılınca mətin dəyanəti atadır, ata. Ey azahlı, ey azahlı, mənaların mənası. Ürəyimdə min bir bahar havası. Yerin, göyün, ərşin, gürşün binası. Ərki hikkəti atadır, ata. Ərki hikkəti atadır, ata. Hər bir evlada şərəf şöhrət ilə şan atadır. Ey başa taz qəlbə fərəyə kəhdi Süleyman atadır. Hörmətin saxlamalıyam neyə. Hörmətin saxlamalı daima aləmdə yonuyum. Çün sən dünyaya bəxş edən insan atadın. Etməsin. Etməsin heç kimin qoy Haqqı Təala atasız. Yoxdur beş günlük olan ömürdən məna atasız. Necə izah eləyim mən bu dərin dəryanı? Çünki yazmaqla qutarmaz bu böyük mənanı. Neçə dostla, qohum ilə sürəsən dünyanı. Ata yoxdursa demək, başdır bu dünya atasız. Bir kəsin ki ola var dövləti, cahil cəlalı. Xalq arasında şanı, şöhrəti, əqli, kəmalı, ola qardaş bacısı, dostları, əhli əyalı. Yenə hiss eylər özün həmbəşə tənha, atasız. Tanrı xəlq eləyib insanı gətirdikdə cana, bəxş edər valideyn vasitəsilə cahana. Nə qədər dahi, müqəddəs, böyük ad olsa ana, gələ bilməz həyata bir uşaq, əsla atasız. Bir nəfər vardı Məsiha, deyim ondan yeridir. O qeybdən xəlq olunub, qeybə çəkilmiş, diridir. Bu da pərvərdigarın möcüzəsindən biridir. Ki bu dünyaya gəlib Həzrəti İsa, atasız. Ata haqqında bunu söyləməyə, ay ata haqqında bunu söyləməyə haqqım var. Onu inkar edən Allahını eylər inkar. Ey ilahi, məni qoy əlsiz, ayaqsız, bimar. Ey ilahi, məni qoy əlsiz, ayaqsız, bimar. Rəhm elə, rəhm elə, qoy məqinan pərvizan mahtasız. Hoş geldin, alkışlar gelsin. Sağ olun. Hüseyin Arif yazır ki, bu dünyanın yaraşığı, bu dünyanın yaraşığı bir atalar, bir analar, evlatların nur ışığı, bir atalar, bir analar, ağıl kamal başda gərək, sənə gücü dişdə gərək,
daim xeyir işdə gərək. Bir atalar, bir analar, dost dostundan sonra əhval. Şirin dillər olmasın lal, qoy var olsun aşıq cəlal. Bir atalar, bir analar, bir atalar, bir analar. Sən həmişə mənim üçün əzizsən. Hər çağına qurban olum hayatım. Balaları qəm qüssəsiz böyüdən ocağına qurban olum hayatım. Sən gözümsən bu dünyaya baxdığım. Sən gücümsən qollarımda tapdığım. Anam məni döyən vaxtı qaçdığım qucağına qurban olum hayatım. Atalılar hər möhnətdən uzaqdır. Atasızlar köksüz qalmış budaqdır. Ata gözü dünyamıza çıraqdır. Çırağına qurban olum hayatı. Zəhmətin uzaq deyişəni göyə, qoymadın kasıblıq bizləri əyə. Düşmən yaxın gəlmir, sən varsan deyə, sorağına qurban olum hayatı. Sən həmişə mənim üçün əzizsən. Hər çağına qurban olum hayatı. Hər çağına qurban olum hayatı. Düşer sürüne sensiz eğer, sensiz bu ömrümüz kana bürüne. Boy seni yerime merürüm ona. Yerime mən ölüm ona. Qorxuram ölərsən gerin görünər. Qorxuram ölərsən gerin görünər. Mən yazıq anama çox zülmürəm. Mən yazıq anama çox zülm elədim. Ağladım gecələr qoymadım yazsın. Yaşa. Mən onun yuxusuna haram qatdıqca o yazıq yatmadı, başımı qatsın. Deyərdi nəyəsə bir də əl vursan, tutaram əlini yondururam sonra. Deyərdi nəyəsə bir də əl vursan, tutaram əlini yondururam sonra. Bir dəfə kibritdən əlim yanmışdı. Anam nereyə yanır, anam nereyə yanır. O bərli bəzəhli güllü beşikdə bizə layla çalıb, gözəl analar. Qoymaz bir kimsədən geridə qalaq bütün varlıqlardan əzəl, analar. Etirəm, can deyib bezməyib öz balasından. Gecələr pay verib göz qarasından. Həmişə hər yerdə el arasından öz gözəl balasın yazar analar. O sultandır, o patşahdır, o xandır. Eyşənin canında birinci candır. O həyatdır, o nəfəsdir, o qandır. Kim deyər evlatdan bezər analar? Kim deyər evlatdan bezər analar? Deyin, dustaqları buraxacaqlar. Deyin, dustaqları buraxacaqlar. Qoy qəm bozartmasın üzün anamın. Deyin, qırılacaq zülmün zənciri bir təhər başını yozun anamın. Taleyi şil şikəs bəxti sağ oldum.
Sevinci dillərdə dərdi dağ oldum, gah əskər, gah məhbus, gah tustaq oldum. Qoymadım qurusun gözün anamın. Zəhər qatılarmış aşımın altda. Dəryalar var imiş qaşımın altda. Yastıq daşa döndü başımın altda, burada hardan alım dizin anamın. Sücayət etdilər talan ömrümü. Kör olsun daşlara çalan ömrümü. Talanan talanıb qalan ömrümü. Ömrünün üstünə yazın anamın. Ömrünün üstünə bir yazın. Bir ana var alqışlayan dönəkdə. Çox xahiş edirəm. Eyləyib qəddini kaman qocaldı. Sən yaylar illər yaman qocaldı. Ömrünün gülşəni düşüb barana. Saçların nə yaman ağar bana. Düşüb sınağına yayam Düşüb sınağına yayam şoftan gəzirəm Gileyli beylerem derman gezirem Hey gileyli beylerem Ata, bu adın yanında Allah ən ucuz bilibdə ən çox qiyməti Ana, bu adın, bu kəsin Allah ayağın altına sərir cənnəti Ata var, arxayın ol ki var arxan Qolunun gücü var, qüvvəti vardır Ana var, atasız övladı böyüdür Qadında bir kişi qeyrəti var. Atanın, ay Allah, sən özün qoru, tutmasın övladın nalə fəryadı. Ananın qarğışı, naləsi, ahı, süt kəsər qabağın tutmaz. Atadır övladı üçün şan tək əriyən, qalmaz övladına biganə kimi, anadır. Anadır şəm kimi qoyub övladın Dolanan başına pərvanə Atasız uşağa yetim deməz Atasız uşağa yetim deməz də Deyərlər arxası qüvvəsi yoxdur Anasız bir uşaq görəndə məncə Deyərlər yetim də heç kəs yox. Elə öyləşmişəm layla səsinə. Al məni qoynuna layladı, de layla. Ay ana qurbanam laylanın hər kəlməsinə al məni qoynuna layladı, de layla.
Tanrı ana yaradıbdı gör necə. O həzin səs ruhumdadır ölüncə. 3-4 aylıq körpə olun bu gecə, almanı qoynuna layladır. De layla. Eyşəni bu həsrət yormasın deyə, gözünə qəm yaşı dolmasın deyə, ana, ömrümün çiçəyi solmasın deyə, almanı qoynuna layladır. De layla. Layla deyən dillərə qurma. Var olasın. Ay körpə uşaq idim, dünənə qədər dözmərəm, sən gedib gələnə qədər. Körpə uşaq idim, dünənə qədər dözmərəm, sən gedib gələnə qədər. Oy, mən sən üçün də məzara gedim, sən mənim çiğnimdə gedənə qədər əzün ana yeri, ay doğma durana yeri, min canla yanan olsa yenə də verməz ana yeri. Əzün min ayə dəyər, qaşların min ayə dəyər. Əzün min ayə dəyər, qaşların min ayə dəyər. Bir günə dəyməz ay adaş, bizim bu gözəl günümüz min ayə dəyər, yer ayəl əman, əman əman, aman aydan dəbəd adəy. Can necə tərk eyləsin ey can səni, can necə tərk eyləsin ey can səni. Çünki canın cansan ey canımız, çünki canın cansan ey canımız. Valideyin mövzusu çox qəlizdir, ana biz üçün müqəddəsdir, əzizdir, odur hər bir dərdlərə dərmanımız.